şəhidlərimizin ruhları. Bihaqqı Muhammedin aleyh və bi hörmətin surəti. Fatiha. Allahümme sallallahu الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. بسم الله الرحمن الرحيم. قل هو الله أحد لم يلد ولم يولد ولم يكن له كفوا Allahümme sallallahu Muhammedin. Salam olsun dastan yazan oğullara. Salam olsun mərd qeylətli analara. Oğul var ki, bir ananın oğlu olar. Oğul var ki, bütöv elin oğlu olar. Bu oğullar dastan yazar, şəhid olar. Bu oğullar şəhid olar, yadda qalar. Bu şəhidlər vətən olar, bayraq olar. Bayraqları ucalara qaldıranlar, ucalardan igid kimi boylananlar. Qarşınızda baş əyirik. Biz sizinlə fəxr edirik. Bəli, şəhidlərimizlə, qazilərimizlə, veteranlarımızla həmişə biz fəxr eləmişik. Və indi hər birinizdən ricam var ki, Azərbaycanımızın ərazi bütövlüyü uğrunda öz şirin canlarından keçən igid qəhrəman şəhid qardaşlarımızın əziz xatirəsini bir dəqiqəlik sükutla yad eləyək. Allah şəhidlərimizin məqamını zoy eləsin. Bəli, bugün Azərbaycanımızın igid qəhrəman oğlu Göyüşov Sərvan qardaşımızın anım gününə yürüşmüşük. O Sərvan qardaşımız ki, o nəsildən neçə şəhidlər var. Onun əmsi 1-ci Qarabağ müharibəsinin şəhidi. O cümlədən nənəsi və o nəsildən olan bizim Kamil qardaşımız da şəhiddir. Və o ocağın həmişə igidliyindən, qəhrəmanlığından hər birimizin xəbərimiz də var. Onun atası 1-ci Qarabağ müharibəsində öz igidliyi ilə, qəhrəmanlığı ilə və özü yaralı olmağına baxmayaraq yoldaşlarım fikirləşib onların halın ağlayan və halına yanan qardaşımız Mehman əmiyə bu günlərim hər birimiz başsağlığı verməyə gəlmişik. Bəli, biz hər birimiz vətən uğrunda, torpaq uğrunda dünyasını dəyişən igid qəhrəman, şəhid qardaşlarımızın hər birinin missiyasını bilirik. Onlar öz missiyaların yerinə yetirir. Bizim cəmiyyətimizin, bizim ölkəmizin, bizim dövlətimizin, bizim xalqımızın missiyası nədir? Şəhidlərimizi unutmamaq və unutturmamaq. Bugün burada həqiqətən də mən baxıram, şəhid ailələrinin işləri üzrə şöbə müdürü Samir müəllim iştirak edir, kollektivi ilə birlikdə. O cümlədən bizim Rahib Məmmədov adına Döyüş Şöhrət Muzeyinin rəhbəri Sahib müəllim iştirak edir. Bəlövşələr qəsəbə tam orta məktəbinin müəllim şagird kollektivi iştirak edir. Və onlarla yanaşı Bəlövşələr qəsəbə icra nümayəndəsi, Qiyaslı kənd icra nümayəndəsi iştirak edir kollektivi ilə birlikdə. Bizim 1-ci Qarabağ müharibəsinin qaziləri hamısı burada iştirak edir. Və bizim Veteranlar Birliyinin sədri Elşən müəllim iştirak edir. Və həmişə də bu tədbirlərdə həmişə bizə dəstək olan və 1-ci Qarabağ müharibəsindəki onun videolarına baxırıq, o arxivi bizim xalqımıza bəxş eləyən, mən Arxiv TV-nin rəhbəri, bizim əziz dostumuz Şakir müəllimə böyük təşəkkürümü bildirirəm. O da gəlib. Və hər birimiz dövlətimizin, hər birimiz şəhidimizin valideynlərinin yanında olmalıyıq. Vətən
5 hərfdən ibarətdir. Bir əldə də 5 barmaq var. Bu barmaq yumruğunda yumruq əmələ gəlir. Bax, vətəni sevən igid qəhrəman oğullar yumruq əmələ gətirdilər. O yumruq nəticəsində Azərbaycanımız bütövləşdi. Azərbaycanımız bütün ərazi bütövlüyü təmin olundu. Hansı ki, yüzillər boyu alınmayan rayonlarımız var idi ki, onlar adlarını da dəyişmişdilər. Amma bu günlərim həmin rayonlarda gözəl abadlıq işləri gedir. Kimin sayəsində? Bu oğulların sayəsində. Veteranlarımızın sayəsində, qazilərimizin sayəsində, güclü ordumuzun sayəsində. Həmişə Cənab Prezidentimiz danışanda deyirdi ki, bizim güclü silah-sursatımız ola bilər. Ancaq onu idarə eləyən bizim qəhrəmanlardır. Bu qəhrəmanlar olmasaydı, o texnikaları qoy günə görüm hansı bir erməninin səngərini vura bilər. Onu da idarə eləyən bax bu oğullar idi. Sərvan qardaşımızın şəhid olduğu yerdən artıq yüksək bir yer yoxdur. Şəhid olduğu yerdən ha. Onun həm qulluq elədiyi o ərzə ilə müraciət edib ki, mən özüm ön nöqtəyə getmək istəyirəm. Özdə harda ən çətin yer var, relyefi çətin olan yer var, mən ora getmək istəyirəm. Özü öz gücünə gedib akademiya girib. Bizim tağım komandirimiz. Əgər öz bronjiletin əskərinə verməsəydi, o şəhid olmazdı. Bronjiletin əskərinə verib, əskəri də həmən o əskəri hər il buranı yad eləyir. Gəlib Mehman əmigilin evlərini ziyarət eləyir. Ki, mən həyatımı Sərvana borçluyum. Bax, bu oğulları heç vaxtı unutmaq olmaz. Və mən istərdim ki, şəhidimizin döyüş yolundan və onun nə ilə təltif olunmasından bağlı həyat yolundan danışmaq üçün sözü Samir müəllimə verirəm. Buyurun. Mən də salamlayıram şəhidanalarını, tədbir iştirakçılarını, məktəblərimizi. Qorxmaz müəllim çox sağ olsun, geniş ətraflı məlumatına görə, verdiyinə görə. Bugün ətrafına toplaşdığımız qəhrəman Göyçay Sərvan 1997-ci ildə Ağdamda Buzanlı qəsəbəsində dünyaya göz açmışdı və orta məktəbi Köçkün məktəbində bitirdikdən sonra 2014-cü ildə sənədlərini verəndə onun mən Mehman əmi ilə dəfələrlə söhbət eləmişik. Onun həqiqətən də anası deyib ki, bəlkə başqa sənətə yönəlsən, başqa bir peşəni seçəsən, ancaq bayaq Mehman əmi dediyi kimi o Çadır şəhərciyində böyümüş uşaq olaraq, həm də 1-ci Qarabağ müharibəsində onun atası döyüşmüşdür, əmisi şəhid olmuşdu və məhz o gözünü açıb demək olar ki, düşmən təxribatlarının onların ailəsinin başına gətirdiyi müsibətləri görmüşdür və o hərb peşəsini seçir öz istəyini və 2018-ci ildə həmin hərb akademiyanı bitirəndən sonra o özü öz istəyi ilə təyinatın müraciət edir ki, məni cəbhəyə ön xəttə verin və artıq müharibəyə qədər o ancaq cəbhədə, səngərlərdə və düşmənlə təmas xəttində xidmət eləmişdir və onun bayaq Qorxmaz müəllim də vurğuladı. O demək olar ki, həmişə öz əsgərləri üçün, o aldığı maaşdan əsgərlərimiz üçün istər onların qayğılarına, onların hər hansı bir istəyini belə deyək, istifadə edən bir zabit olmuşdur. Bəli, Sərvan sağlığında ikən də demək olar ki, o nümunəvi bir zabit, nümunəvi bir gənc olmuşdur və Vətən müharibəsi başlayandan sonra isə o Kəlbəcərin azad olunduğu, azadlığı uğrunda Murov dağı istiqamətində qəhrəmancasına şəhid olmuşdur. Bəli, ölümündən sonra ona Vətən uğrunda medalı, hərbi xidmətlərə görə medal, döyüşdə fərqlənməyə və Kəlbəcərin azad olunması və digər medallarla təltif olunmuşdur. Bayaqlarım vurğuladıq. Yəni, Sərvan həqiqətən də başqa bir həkim də ola bilərdi, müəllim də ola bilərdi, ancaq onun o içində olan vətənə olan bağlılığı və yaxud atasının onu döyüş xatirələrinin bölüşməsi, Çadır şəhərciyində o ana-bacılarımızın çəkdiyi əziyyəti görmüşdü. Ona görə də o məhz hərb peşəsini seçmişdi. Burada qəhrəman haqqında, bu zabit haqqında
saatlarla danışmaq olar, amma qısaca olaraq bir şey xatirimə düşdü indi burada. Bir neçə ay bundan öncə biz Mehman əmin səhhəti ilə bağlı Bakıda xəstəxanada müalicə alırdı. Getdik ora, söhbət elədik. Mən Mehman əminin həqiqətən də bir yaşının çox olduğunu bilirdim. Elə bilirdim bizim şəhid atalarının içində ən yaşlısı odur. Yəni mən o biləndə ki, o 52-53 yaşı var, mən məhtəl qaldım ki, insan yəni bu son 5 ildə nə dərəcədə yaşlanıb, nə dərəcədə o ağrı acını. Amma Mehman əminin həmişə də gözündə mətinlik, qürur görmüşük. O belə heç bir zaman həmişə deyib ki, fəxr edib oğlu ilə. Yəni o mətinliklə. Biz bu günlərim Sərvanın ruhu şaddır. Sərvanın ruhu ona görə şaddır ki, onun ata-baba torpağı olan Qiyaslı kəndində təməl qoyma mərasimi oldu. Həmin kəndimiz tikilməkdədir. Qiyaslı kəndində məscid artıq inşa edilib, yəni təmir olunub. Yəni bəlli bir səbəblərdən insan bu dünyadan köç edir. Yaxınlarımız, istər doğmalarımız, əzizlərimiz, qohumlarımız. Ancaq bu qəhrəmanlar həmişə 23 yaşında, 22 yaşında kimi qalacaqlar. Hər birimizin yaddaşında, şeirlərdə, romanlarda, kitablarda. Heç bir zaman nə ki bu bayraq dalğalanır, nə ki Azərbaycan var, bu qəhrəmanlar heç bir zaman unudulmayacaq. Yəni sizin nəzərinizə çatdırırım ki, Azərbaycan deyilən bir ölkəyə, dövlətə gələn bütün qonaqlar görürsünüz ki, Şəhidlər Xiyabanını ziyarət edir. İlk öncə oranı gəlib ziyarət edirlər. Yəni bu birbaşa bizim xalqımızın bayrağımıza, bizim millətimizə, bizim oğullarımıza verilən dəyər, qiymət. Məsəl üçün, bütün tədbirlər vaxtı, bütün o tarixi günlərdə Cənab Prezident işğaldan azad olmuş ərazilərdə olur. Orada şəhid övladları ilə görüşür. Onlarla çıxış edən zaman o necə o şəhidin övladına qoşulub onun ağlamağını biz görmüşük. Yəni bilirsiniz, yəni çox həqiqətən də həmişə vurğulayıram bunu. Çox adam bir o qədər heyfsilənirsən ki, gənc idilər, analarımız onlarla bağlı arzuları var ki, toy eləsinlər, onların gözəl günlərini nəsib eləsin. Ancaq bu qəhrəmanları heç kəs ora məcbur aparmır. Bu qəhrəmanlar özləri öz istəyi ilə orada gidib, vuruşublar, xidmət etdiyi yerdə mən dəfələrlə görmüşəm ki, yəni Azərbaycan əsgəri can atır ki, yox, mən o qızğın döyüş olan yerə mən də getmək istəyirəm. Mən ora, yəni bunun dəfələrlə şahid olmuşuq ki, məsəl üçün Cəbrayıl istiqamətində mən tutaq ki, bir hərbi hissə başqa bir tapşırıq alıb, digər hərbi hissə bir başqa əməliyyatlar icra eləməlidir. İnanırım, hərbi maşınlar, hərbi pikaplara digər əsgərlərimiz, zabitlərimiz, mahilərimiz gəlib maşından düşürdürdü ki, sənin tapşırığın başqadır. Sən ora başqa qruplar gedir. Yəni bunu vurğulamaqda məqsədim odur ki, biz millət olaraq bizim heç bir zaman bizim kürəyimiz yerə gəlməyəcək. Çünki bizim güclü ordumuz var, dəyər bilən xalqımız var, güclü ali baş komandanımız var. Allah Taala bizim Cənab Prezidenti qorusun, onun ordusunu qorusun, millətimizi qorusun ki, biz bütün istər siyasi arenada, istər döyüş meydanında, istər daxildə, istər xaricdə biz həmişə bizim bayrağımız dalğalansın. Çünki bu qəhrəman oğulların məqsədi o idi ki, biz torpağı alırıq, biz torpaqda son 5 ildə orada olan quruculuq işlərini görürsünüz. Artıq 3000-dən çox ailə Qarabağda yaşayır. 50 minə yaxın insan Ağdama, Qarabağa köç eləyib, orada yaşayır. 100 minə yaxın insan artıq orada tikinti quruculuqla məşğul olur. Və orada universitetlərimiz fəaliyyət göstərir. Orada yeni sərvanlar dünyaya göz açır. Bilirsiniz, dünənləri mən izlədim xəbərlərdə. Xocalıda dünyaya göz açan oğul övladına Kərim Vəliyevin adını verir, şəhidimizin adını verir. Yəni bu qəhrəmanların heç birinin biz hamısını general kimi, əsgərdən tutmuş generala qədər hər biri bizim qəlbimizdədir. Evimizdə övladlarımıza aşılayırıq. Getdiyimiz məclislərdə hər hansı bir xeyir iş olsun, görürsünüz. Hər kəs bu işləri görürlər ki, toy bayram başlamamış, hamı qalxır, bir dəqiqalıq sükutla bu şəhidlərimizi yad edir. Yəni bunu bizə 2020-ci ilə qədər biz bunu eləyə bilmirdik. Çünki torpaqlarımız işğal altındaydı. Fəxrlə, qürurla qürurlana bilmirdik. Amma bu günlərin hər bir yerdə biz mətin dayanırıq. İnternetdə girirsən, ermənilər nəsə paylaşanda biz orada fəxrlə Azərbaycan bayrağını göstəririk ki, orada. Yəni biz qələbəni qeyd eləmişik. Mən çox danışmaq istəmirəm, amma Mehman əmiyə Allahdan səbir diləyirəm. Ona görə ki, o daim var olsun, onun digər övladlarının, nəvələrinin gözəl günlərini görməyi nəsib eləsin. Yenə çox danışmaq, o qədər ürəyim doludur ki, çox danışmaq istəyirəm, amma onu deyə bilərəm ki, əziz analar, yəni bilin ki, siz olduğunuz yerdə bizim hər birimiz, uşaqdan böyüyə hər birimiz sizi bizdən üstün bilirik. Çünki bu qəhrəman oğulları
siz böyütmüsünüz. Bunlar en uca varlık olan bayraq uğrunda, bayraq vətən uğrunda, torpaq uğrunda onların yəni öz şirin canlarını fəda ediblər. Və sonda qısaca olaraq onu da vurğulamaq istəyirəm ki, bu qəhrəman oğullar haqqında onların hər birinin o döyüş yolunda öz hekayələri var. Onların döyüş yoldaşları bildiyi hekayələr var ki, mən bəzən yadıma düşür, bəzən söhbət edəndə baxırsan ki, o qəhrəmanların hər biri orada qəhrəmanlıq edir. Bəlkə də onu heç kəs bilmir. Yəni o şəhid olduğu yerdə olsun, istər o. Çünki mən o qədər belə Sərvanın döyüş yoldaşları, zabitlərlə söhbət eləmişdim. Yəni onun haqqında o qədər müsbət fikirlər, o qədər gözəl, yəni onun haqqında danışmışlar. Sanki deyirdim ki, kaş Allahın altında mən bunu sağlığında görərdim, tanıyardım onu. Yəni bu qəhrəmanların hər biri nümunə olub. İstər yaşadığı yerdə, yaşadığı kənddə, oxuduqları yerdə və biz çalışmalıyıq ki, övladlarımızı vətənpərvər, sağlam, gələcəyimizi mətin qurmalıyıq və hər birimiz bir-birimizin yanında olmalıyıq. İstər cənab prezidentin və yaxud da cənab prezidentin rəhbər təyin etdiyi şəxslərin yanında olmalıyıq. Bir-birimizin açığını bağlamalıyıq. İnsan olan yerdə, yaşayış olan yerdə çatışmamazlıqlar olacaq. Təbii ki, bu təbii haldır. Amma əsas odur ki, biz əl-ələ verək, düşməni sevindirməyək. Və çalışalım ki, bu qəhrəman oğullar bizə buraxdığı, əmanət elədiyi bu torpaq üzərində bu qəhrəman oğullar kimi övladlar yetişirək. Hər birinizə Allahdan səbir dilərim, minnətdarlığımı bildirirəm, burada iştirak edən hər kəsə. Hər gün mən bura gələndə, bu izdihamı görəndə çox sevinirəm ki. O yollar səni bəs nə var, qaytarar. Sənlə təsəlli bir zabit mulleri, bir cüt ulduzlu aylı pagonlar. Sənlə təsəlli bir zabit mulleri, bir cüt ulduzlu aylı pagonlar. Hay ver mənə Cənab leytinat, hay ver mənə leytinat. Xoş müjdəli bir savaşdan pay ver mənə leytinat. Bizə xoş müjdə verdin və xalqımızı xoş günlərə çıxartdın, ağ günlərə çıxartdın. Öz evinizin işığını keçirib bizim evin işığını yandırdınız. Ona görə də hər birimiz sizə borcluyuz. Hər birinizin qarşınızda baş əyir. Allah hər birinizin məqamını uca eləsin. Amin. Və bizim həmişə Sərvanın anım günündə, ad günündə bizim yanımızda olan o cümlədən birinci Qarabağ müharibəsindən elinin obasının yanında olan Arzu müəllimənin başsağlığın Mehman əmi sənə çatdırıram. O cümlədən Tünzalə müəllimənin başsağlığın sizə çatdırıram. Və elə o anaların sırasına bizim Çimnaz müəlliməni də qeyd eləyirəm. Və bizim həmişə öz qələmi ilə bizim şəhidlərimizin yad eləyən, şəhid analarımızı yad eləyən, şəhid atalarımızı yad eləyən, qəhrəmanlarımıza öz qələmi ilə şeir yazan anamız da buradadır. Mən sözü anamıza verirəm. Buyurun. Sərvan Göyşov şəhiddir. Mənə elə gəlir ki, şəhid sözündən sonra daha deyiləsi bir söz yoxdur. Çünki şəhidlik elə bir zirvədir ki, bütün insani karakterlər, bütün insani keyfiyyətlər şəhid sözündə cəmləşibdir. Şəhidlər təkcə Sərvanın deyil, bütün şəhidlərin şəxsində bugün onları yad eləmək bizim borcumuzdur. Nəinki bizim, hətta gələcək nəsillərimizin də borcudur ki, onları unutmasınlar. Çünki bu şəhidlər bizim çiynimizdən o ağır yükü atdı, gələcək nəsillərə miras qoymadı. Bugün mən onları bizə bəxş edən anaların qarşısında baş əyirəm. Allah sizə səbir versin. Və Sərvan üçün yazdığım bir şeirimi demək istəyirəm. Şəhid olub zirvələrə ucaldı, mənfur düşmənlərdən qisas öz aldı. İllər ötdü, yaşıtları qocaldı, həmişəlik cavan qalan Sərvanım. Nədən qəmli, belə qəmli baxırsan nədən? Qisas hiss edirmi sinəni didən, gözəl arzuları gözündə gedən, gül kimi açmamış solan Sərvanım.
şəhidlik hər insana qismət olmaz şəhidlik. Ataya oğuldan gəlir igidlik. Atandan, əmindən öyrənib mərdlik, elin qisasını alan sərvanım. Mənalı həyatın gül kimi təmiz, sən canı vətəndən tutmadın əziz. Mehmanla adilə qalsa da sənsiz, milyonlara övlad olan sərvanım. Bəli, sərvan bir evdən böyüyüb boya başa çatsa da, bugün bir elin övladıdır. Şəhidlərimizə göstərdiyi qayğıya görə cənab başçımıza, prezidentimizə təşəkkürümü bildirirəm. Allah məqamların uca eləsin. Sağ olun. Sağ olun. Allah köməyiniz olsun. Və bizim bu günlərin burada Sərvan qardaşımızın komandiri olmuş. Bizim Veteranlar Birliyinin sədri Elşən müəllim iştirak edir. Mən sözü Elşən müəllimə vermək istəyirəm. Şəhid ailələri, qonaqlar, hepimizin qarşısında şəhid ailələri, şəhid ailələri baş əyir. Mənim borcumdur Sərvan barəsində danışmaq. Niyə ki, ilk leytenant rütbəsini alıb tam komandiri kimi gələndə Ensali hərbisiyə Qaza istiqamətində. Dedilər ki, Ağdamlı belə bir zabit var. Çox cəsur, savadlı, qayğıkeş şəxsiyyətə qarşı bir igid oğlumuz var. Və mən onunla fəxr edirdim ki, Ağdamlı olmağı ilə düzdür, Azərbaycanı parçalamaq bizim haqqımız deyil. Harada Azərbaycan bayrağı dalğalanırsa, ora bizim üçün vətəndir. Və mən Sərvanla görüşdüm. Ondan soruşanda vəzifə borcu çox mükəmməl şəkildə şəxsiyyətin qayğısına qalmaq, onun geyim formasının düzgün daşınması, silah sursatının öyrədilməsində, texnikaların öyrədilməsində, bacarıqla döyüş və döyüş hazırlıq sənədlərinin öyrədilməsində ondan sorğu-sual eləyəndə həqiqətən də yüksək səviyyədə cavab verdi və mən onunla fəxr etdim ki, mənim belə bir el-obamın igid dəyərli oğlu var. Və mən ona dedim ki, bu yaxın müddətdə çox keçməz səni biz bölük komandiri təyin edəcəyik. Dedi ki, sizdən bir xahişim var. Dedim, buyur. Dedi, mən ön xəttə getmək istəyirəm, özdə dağ briqadalar. Dedim ki, nə fərqi var ki, burada da ön xətt var. Burada da, dedi, yox, mən burada ehtiyat taborda, ehtiyat bölük örgədirəm. Tam komandiri olduğuna baxmaraq, bölük komandirin vəzifəsini icra edir. Dedim, sən istəmirsən məndən döyüşə gedəsən. Hələ fikirdə yox idi müharibədə. Dedi ki, mən hər vaxt sizin yanınızdayım, amma istəyirəm ki, yuxarıda o qardaşlarımın yanında olum. Körpə o qardaşlarımızın yanında olum ki, mən ağır acını, onsuz da vətən torpaqlarını itirəndən, mənim böyüklərimdən, atamdan, şəhid olmuş əmimdən, yəni mənə bir miras qalandı ki, mən ön xəttə olmalıyım. Və biz onu nə qədər də desək, o dönmədi. İnacından dönmədi, öz ərizəsini yazdı və getdi həmən hərbisiyə, Mirov istiqamətində. Orada da ən strateji yüksəklikdə olan bir posta xidmət edirdi. Orada 6 aylıq biz ərzaq təminatı verirdi, vəsə. May ayından orada, məsəl üçün, əlaqə saxlaya bilərdik. Avqust ayından əlaqə kəsilirdi, may ayına qədər. Yəni, maşın getmirdi, ancaq rabitə vasitəsilə əlaqə saxlanırdı. O insan elə bir oğul idi ki, elə bir qəhrəman idi ki, həqiqətən şəxsiyyətin qayğısına qalan. Hər an oranın hərbisi komandirinin mavininə dedim ki, mənim bir qardaşım oğlu oradadır. Ona bir baş çək ki, onunla bir əlaqə saxlayır. Getdi orada, dedi ki, mənim ona tapşır. Bunu mənə yox. Mənim ona tapşır ki, mən gəldim burada başqa abıq. Elə bir ki, bir ev gördüm burada, elə bir ailə gördüm burada. Yəni, Sərvan elə bir oğul idi, elə igid qəhrəman idi. Mehman əmi, başınız sağ olsun. Şəhid ailələr, başınız sağ olsun. Mən hər birinizdən xahiş edirəm. Bu günləri bura bizim ziyarətgahımızdır, qibləgahımızdır. Amma bizim 1-ci Qarabağ şəhidlər xiyabanımız var, Quzanlıda. Bir milli qəhrəmanımız yatır. Hər bir kəsdən xahiş edirəm. Onları yad eləyək, hər an yad eləyək. Niyə ki, 30 il bundan qabaq onların hesabına bizim 80% torpağımız qaldı. Və onların davamçıları bu igid qəhrəman oğullardır. O təməl qoyan o
bizim şəhidlərimiz 1-ci Qarabağ müharibəsinin şəhidi. Bunlar onların davamçıları. Allah rəhmət eləsin Xani qardaşımıza. Həmişə söz o deyər. Və bizim qolumuzdan tutub mən ehtiyata çıxanda dedi bizim milli qəhrəmanımız var burada, bizim şəhidlərimiz var. Mən vicdan əzabı çəkirdim ki, düzdür mən 93-dən çıxmışam, bilməmişəm, görməmişəm, buralarda olmamışam. Həqiqətən bizim üçün əzab idi ki, biz o şəhidlərimizi yad etməliyik, o qəhrəmanımızı yad etməliyik. Hər kəsdən xahiş edirəm. Biz şəhidlərimizi unutmamalıyıq. Biz torpaq üçün, vətən üçün yaranmışıq, biz hərbiçilər. Ağdam cəmaatı həqiqətən də 1-ci Qarabağ müharibəsində 6500-dən yuxarı şəhid verir. Hər birinizin qarşınızda şəhid ailələr, baş əyirəm. Allah sizi uca eləsin, övladlarınızın məqamı uca olsun. Çox sağ olun, minnətdarım. Sağ olun. Biz isə bizim şagirdlərimizin hazırladıkları gözəl bir şeirlər var. Onlara diqqət eləyək və bir də onu qeyd eləyim ki, bizim şəhidimizin adına bizim Mahrizli kəndində Vəliəddin müəllim var, Vəliəddin Adil şairimiz. O gözəl bir şeir yazıbdı. İndi onu bizim qızımız da söyləyəcək. Gəlin indi onlara tamaşa edin. Əziz nə var? Torpaq kimi, yurt kimi. İllər idi, bir yük idi, dərd kimi. Azad etdi nigid kimi, mərd kimi. Önündə görmədim dözüb dayanan. Tarix yazdın hünərinlə ay sərvan. Düşdü adı nigid kimi dillərə. Yayıldı dünyaya, neçə illərə. Bu gün məzarında baxıb güllərə. Gözlərdən süzülən yaş deyil bir qan. Tarix yazdın hünərinlə ay sərvan. Töksək də sənin üçün bugün göz yaşı. Ucadır yurdunun, vətənin başı. Canından çox sevdin torpağı, daşı. Zəfərin dillərdə dolanan dastan. Tarix yazdın hünərinlə ay sərvan. Nəsliniz tanınmış qəhrəman, igid. Atan qazidir, əmin sənin tək şəhid. Göydəki Allahdır, hər şeyə şahid. Adil bu qəhrəman adına qurban. Tarix yazdın hünərinlə ay sərvan. Bu vətən, bu torpaq mənimdir deyib, üstündə vüqarla gəzdi şəhidlər. Əyninə qanından bir köynək giyib, düşmənin yolun kəsdi şəhidlər. Təki vətənimiz düşməsin dara, baxmayıb soyuğa, borana qara. Cavab vermək üçün azğınlara, hər bir çətinliyə dözdü şəhidlər. Arzusu göylərə, yerə sığmayan, araza sığmayan, kürə sığmayan, nağla, dastana, şeirə sığmayan, ən ali müqəddəs sözdü şəhidlər. Fəxr edirəm vətən oğlu, min igid var, biri sənsən. Hər igidin min hünəri, min hünərdən nəri sənsən. Nə gözəldir bu torpağın, duz çörəyi, naz neməti. Həm qüvvəti, güc qüdrəti, səndə olan şux qeyrəti. Mərd əlində qalxar bayraq, yüksəkliyə ucaldıqca. İgid əskər vətənimi, düşmənindən ocaldıqca. Sən cənnətin beşiyində, bir gül idin qoxladıq biz. Ulu torpaq keşiyində, Sərvan adını saxladıq biz. Sərvan adın həmişə yadınızda saxlayın və bütün şəhidlərimizin həmişə adını yadınızda saxlayın. Bizim bax bu qızımız bizim Qazi qardaşımızın, Tural qardaşımızın qızıdır. Hansı ki o evdə böyüyür, igid qəhrəmanın evində böyüyür. Aslanın erkəyi dişisi olmuş. Bunlar da gələcəyin igid qəhrəmanıdır. Allah sizləri var eləsin və həmişə də bilin ki, sizin hər bir uğrunuzda şəhidlərimizin əməyi var. Heç vaxt onu unutmayın. Allah bütün balaları doyunca versin valideynlərə. Allah bütün balaları korusun. Valideynlərə də can sağlığı versin. Buyursun. Muhammedin ve Ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Sebbihisme rabbikal a'la. الذي خلق فسوى
والذي قدر فهدى والذي أخرج المرعى ذلك من أشهد وشاكرين والحمد لله رب العالمين. قال تبارك وتعالى في كتاب الكريم إنا لله وإنا إليه راجعون. إن الله وملائكته يصلون على النبي يا أيها الذين آمنوا صلوا عليه وسلموا تسليما. اللهم صل على محمد وآل محمد. اللهم لمر قلوبنا بالنور القرآن كفر عنا سيئاتنا بعزات القرآن واشف مرضنا بآية القرآن وسلم أحيانا بحرمات القرآن. اللهم اجعل القرآن لنا في الدنيا راحة وفي القبر مونسا وفي الصراط جوازا. سبحان ربك رب العزة عما يصفون وسلام على المرسلين والحمد لله رب العالمين. آمين يا رب العالمين. آمين. اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات وخذوا ما على sırasının sabahını. Ve tedbir iştirak tarafından zikredin. Şehidimiz Göğüşev Sarvan Mehmanoğlu. Onun timsalında cemveten şehitlerimizin ruhları şad. Bi hakkı Muhammed'in aleyh ve bi hürmetil suretil mübareketil Fatihati ma'asselam. Allahümme sallallahu Muhammed ve aleyh. Dünənlərim bizim bir vətənpərvər, vətənsevər bir qardaşımız bizim mərasim evinə bizim orada tədbirimizi keçirməkdə bizə köməklik göstərən və oranı qab-qaşıqla, bütün qab-qaşıqla təmin eləyən bizim Kəngərlidən bir qardaşımız Muxtar müəllim. Şəhid ailələrinə, şəhidlərimizin balalarına, şəhidlərimizin adına bir qab-qaşıq gətirib verib ora. İndi hər birimiz bax belə işlərlə, belə xeyirxah işlərlə yadda qalmalıyıq və hər birimizdə o balaca görkə bilər. Amma böyük bir kömək. Böyük bir kömək. Allah cebin dolu eləsin. Allah canı sağ eləsin. Mən buradan şəhid ailələri adından, şəhid ataları adından Muxtar qardaşımıza can sağlığı arzulayıram. Sağ ol. O ki dünənlərim öz ürəkli onu dedi ki, mən axşama qədər o məsələni həll eləyəcəm. Çox sağ ol. Bizə köməklik Cebi dolu edir. olsun. Təşəkkür eləyirəm. Bir nəfərsini versin. Və indi hər birimiz buranı ziyarətdən sonra hər birimiz bir nəfər kimi gedib mərasim evində tək Sərvanın adına yox, bütün şəhidlərimizin adına olan çay ehsanından hər birimiz içək. Təşəkkür edirik hər birimizə.